Mən Ağdam rayon sakiniyəm. Əhmədova Səmayə xanlar qızı. Mən 28 ildir Ağdam qaçqınlığından Bərdə rayonunun Şirvanlı kəndində məhsunlaşmışam mən. Mən çox müharibənin yaxşısını da, pisini də gördüm. Mən 92-ci ildən bura mən müharibədə nələr əziyyəti gördüyümü gördüm, elədiyimi elədim. Amma mən xalqıma müraciət edirəm. Ona görə müraciət edirəm ki, mənim xalqım gözəl xalqdır. İnsanpərvərik, biz bir-birimizin əlindən tutanıq. Amma elə insanlara rast gəlirik ki, bu insanlar bizə kömək əlindən qaçır. Niyə qaçır? Niyə elan verir bizə onu? Mən bugün xəstəyəm. Mən, siz bəlkə də YouTube-larda baxmışsınız, televizorlarda baxmışsınız. Mən saldatların arasında 4 ay hərəkət eləmişim. 4 ay o saldatların yeməyinə, geyim barəsində, hər şey əlimə gələn pensiyamı sərf eləmişəm, halal xoşlar olsun ona. Ona görə ki, o mənim torpağımın üstündə qan tökür, canın qoyur. Vətən yolunda biz Azərbaycan xalqı olaraq 3600 şəhid verdik o torpaqdan ötürü. Biz bunu nəzərə alırıq biz analar. Hamısını ürəyimizə veririk, hamısını canımıza veririk. Deyirik ki, qoy balalarımız yaxşı olsun. Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə şəfa versin. Cənab prezidentimə can sağlığı versin. Bizi ki, aydınlığa çıxartdı. Bizim başımızın üstündən gedən güllələri məhv elədi. Mən özüm şəxsən, mənə müharibə devrində çox yalvardılar ki, gəl çıx buradan da, sənlə müharibənin arasında 5 kilometr yol, hələ 4 kilometr yarımdır yol var. Anarsan, sən də çıx gedən bir qırağa. Dedim, yox, çıxmaram. Çünki mənim 18 yaşında, 20 yaşında, 25 yaşında, 30 yaşında mənim şəhidlərim gedir. Mən 73 yaşı götürüb hara qaçıram. Mən 43 yaşında canımı götdüm, gəldim Bərdəyə müharibənin altına. Buradan ayna indi hara qaçmalıyam. Buradan ayna qaçmaq yox, irəli getmək istədim. Müharibənin o qaynar nöqtəsində dedim mən gedib o saldatların içində oturmalıyam. Oturdum da, mənim gözəl balalarım, hamınızın başınıza dönüm. İndi mən o müharibə ərzindən sonra cənab prezident mənim klipim çəkildi onun ad gününə, bildirdə çəkildi, bu ildə çəkildi, ictimai kanal gəldi, məni çox işıqlandırdı, gördü, elədiklərimi qüvvəyə mindirdi, məni nəzərə aldılar ki, mən yanı bir ana olaraq mən xalqımı sevirəm, balalarımı sevirəm. Amma bugün mən bir balamın qapısına gəlmişəm ki, Elgiz müəllimin qapısına. Deyirəm, canım indi xəstə düşübdür. Siz elan verirsiniz hər gün televizorda çıxış eləyəndə həm nömrə yazırsınız, həm elan verirsiniz ki, kim əziyyət çəkirsə, imkanı yoxdursa, bizim verilişə gəlsinlər, bizə müraciət eləsinlər. Bəs o mən 73 yaşında olan bir qadını niyə alladır? Niyə reklam eləyir özünü? Eləməsin, düz söz danışsın. Reklamı sevmir. Ona görə ki, mən Bərdə rayonundan durub taksiyə 30 manat vermişəm. Məni gəlib evimdən götdüyünə görə, gəlib düşmüşəm bura. Bəs düşmüşəm, mən ayazın qabağında qalmışam, küləyin xəstə adamam, gördünüz mən pləkəni çıxa bilmədiyimi. Bən niyə məni qəbul eləmir, indi məni qapı dalında saxlayır? Nənə, üzüstüm, biz sizin həmşə, belə deyək də, bu müharibənin ağır devrində əlinizdə qazan və əskərlərində yemək apardığınızı görmüşük. Və sizi bir nümunəvi ana kimi görmüşük, bir nümunəvi bir nənə kimi görmüşük ki, siz əskərlərə öz təqaidinizdən yardım etmişsiniz. Bəli. Bu dövrət üçün. Yəni, siz mən bayaq gələndə gördüm, aşağıda birinci mərtəbədə hər üçünüzü də gözləyirsiniz orada. Yəni, bizə təsirlədi ki, sizi kimi insanların gərək elgiz kimləri və yaxud başqaları ayağına geçsinlər, sizin ayağınızdan öpsünlər. Niyə gözlətməlidir? Sizin gəlişinizin səbəbi, yəni orada həmin həkimə
Mənim bir həkimə müraciətim var. Yəni o elana baxmışsınız ki, o həkimin qəbuluna gələsiz. Siz də gəlib orada gözlədirlər də. Bəli. Gözlədir, indi də deyir ki, qayıt gir. Bəs mən oradan bura pensiyamı saxlayıb xarç çəkmişəm ki, gəlmişəm ki, mən pensiyamı bir kilo ətə verib yeməmişəm ki, qoy gedim mənim canım gedir əldən. Mən demirəm məni cavan qız eləsin Vüsal həkim. Mən deyirəm ki, yəni mənə bir əcə ağrılarıma kömək eləsin. Nə yaşayıramsa əyəq üstə yaşayayım da yerə yıxılmayım. Oğula qıza yük olmuyum deyirəm. Hansı həkimin? Eyvazov Vüsal həkimin. Eyvazov, mən qəbuluna gəlmişdim bir günləri. İndi bu gün o məni qəbul eləməyəndən sonra mən məcburam. Aşağıda polisə deyəm ki, mənə bir taksi yaza gələ, məni apara avtovağzala düşürə, avtovağzaldan da təzdəndən Bərdə rayonuna gedən maşınları birinə... Narahat olma, siz taksi də çağıracaq, yola da çağıracaq, yol pulu da verəcək, o barədə narahat olun. Yəni bizə yəni, bir təsir edir ki, yəni gələsiniz siz kimi adamlar... Yəni... Bəs məni qəzetə verdi, deyiblətim. Məni qəzetdə bu saatların adını yadımdan çıxartmışam, qəzet ünvanım da evimdədir. Məni qəzetə verib, məni bu şana şöhrətə gətirən, cənab prezident mənim adıma qaymaq deyək ki, bu qaymaq kimidir, bunun danışığı, etikası, mədəniyyəti gözəldir. Bəs indi mən sənə elgis, sən mənim üzümü görməmişsən, mən sənin üzünü görməmişəm də üzbə üzə. Sən nə bilirsən ki, mən nətər insanam, niyə məni qəbul eləmirsən? Mənim 73 yaşım var, sənin elanına... Bəndə olub, mən durub Bərdə rayonundan belim əylə-əylə iki qat gəlmişəm bəs sənin əyağına. Sənin mərfətin, sənin qanacağın, sənin mədəniyyətin, sən o yekə-yekə danışırsan ki, orada mən belə hörmət edirəm, belə kasıbları irəli gətirirəm, xəstələrə bildirirəm. Bəs sənin 73 yaşında olan bir anıya bu qədər idi mi hörmətin? Mən buna görə xahiş edirəm. Mənim bu YouTube-da Mehriban xanım da oxusun bu YouTube-u. Prezidentimiz də oxusun. Leyla xanım da hətta mənim klipimi öz YouTube-una salıb, mənə nənə deyib o. Həmən Leyla xanım da onu öz YouTube-unda baxsın. Elgiz müəllimə xahiş edirəm, verilən töhməti versin. Mən bunu sizdən rica edirəm, xahiş edirəm artıq dərəcədə ki, qadınları, yaşlı qadınları belə allatmasın. Qapı dalında saxlamasın bunlar. Axı, bu bizim Azərbaycan xalqımıza layiq olan iş deyil. Məni bütün ölkələrdən, bütün xaricdərdən, mənim o soldatların içində oturmağıma görə hamısı çapan çalıb, mənə şərəf göndəribdi. Bu şərəfi Elgiz eləyə bilmədiyinə görə, mən cənab prezidentdən istəyirəm ki, Elgiz müəllimə güclü bir töhmət verir. Onu vəzifəsindən azad edir. Yox, yox. Elə demək, yəni köməkli istəyir. Onu istəyirəm. İstəyirəm. Yox, kömək gəldim onun qapısına. Mən gəldim onun əyağına. O mənim əyağıma gəlmədi. Onun əgər düşüncəsi, dərrakəsi, aldığı diplom onu idarə eləyirdisə, o düşməli idi mənim əyağıma. Məndən müsaqibə götürür. Bugün siz bir müalicə üçün, səhətinizlə bağlı bir probleminiz üçün bəli. Sizi kimi analar, sizi kimi insanlar Elgiz kimlərinin qapısında gözləməməlidir. Onlar sizin ayağınıza gəlməlidir. Sizə təşəkkür eləyirəm, mən balam. Çox təşəkkür eləyirəm mən sizə ki, siz məni qəbul elədiniz. Mənim Azərbaycan balalarım, sizi öpürəm, bağrıma basıram ki, sizin kimi oğullar olmasa biz nənələr nəyik? Amma siz ki bizim arxamızdasınız, sizin əliniz bizim çiynimizdədirsə, biz isti gəzirik sizin sayənizdə. Var olun, sağ olun, Allahım sizi qorusun, Allahım mükafatından sizə də qismət olsun, canlarım.